Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'deki dəhşətli zəlzələdən sonra binaların uçması nəticəsində dağıntılar altında qalan azərbaycanlı tələbələrin axtarışları davam edir. Baku TV'nin Malatya'ya ezam olunmuş müxbiri xəbər verir ki, şəhərin İnönü Üniversitesi'nin tələbələri olan azərbaycanlılar Samir Quliyev, Hümam İsmaillı, Gündüz Nəzərzadə və Şahin Verdiyevdən 8 gündür ki, xəbər yoxdur. Bildirilib ki, tələbələr ikinci mərtəbədə qalıb. Bina demək olar ki, toz halına düşüb. Axtarış xilas etmə işlərinə xüsusi təlim görmüş itlər də cəlb edilib. Ətraflı videonu təqdim edirik. Allah kömək olsun.